Prezident İlham Əliyev Azərbaycanda media sahəsində islahatların dərinləşdirilməsi haqqında fərman verdi. Fərmanla Medianın İnkişafı Agentliyi yaradıldı. Agentliyin icraçı direktoru Əhməd İsmayılovla bu haqda danışacağıq. Xoş gəlmişsiniz. Təşəkkür edirəm. Əhməd müəllim, kütləvi informasiya vasitələrinə dəstək fondu var idi. İndi Media İnkişafı Agentliyi olacaq. Təbii ki, bu yalnız adların dəyişməsi deyil. Dəyişən həm də nə olacaq? İlk öncə qeyd edeyim ki, Cənab Prezidentin media sahəsində islahatların dərinləşdirilməsi ilə bağlı fərmanından irəli gəlir bu bizim islahatların başlanılması və həmin fərmanın təsdiq olunmuş nizamnamə əsasında bizim agentliyin təşkilatı hüquqi forması publik hüquq şəxsi olaraq müəyyən olmuşdur. Bundan öncə isə Azərbaycan Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun təşkilatı hüquqi forması adından göstərildiyi kimi də bir fond edir. Və fond olduğu üçün də müəyyən bir çərçivələr var idi ki, bu normativ hüquqi baxımdan həmin bu tədbirlərin həyata keçirilməsində müəyyən bir çərçivələr yaradırdı. Və biz hazırda həmin çərçivələrin daha genişləndirilməsi məqsədi ilə hazırki nizamnaməmizdə fərmanla təsdiq olunmuş bu istiqamətlərin, məqsəd və istiqamətlərin nail olması üçün işlərimizi görməkdəyik. Və qeyd etmək istərdim ki, agentliyin nizamnaməsinə əsasən əvvəlkindən fərqli olaraq artıq media subyektlərinin bütün dairəsi əhatə olunmuşdur. Bu, istər çap mediası, istər onlayn media, istər audiovizual mediadır və bizim artıq agentlik tərəfindən həyata keçirəcəyimiz tədbirlər media subyektlərinin bu üç istiqamətinin tam əhatə olunması ilə həyata keçiriləcəkdir. Məqsəd medianın inkişafıdır, islahatların dərinləşməsidir. Bəs bu istiqamətdəki fəaliyyətinizi necə quracaqsınız? Hazırda, əgər biz nizamnamə nəzər salsaq, görərik ki, orada nəzər tutulmuş istiqamətlər, məqsəd və vəzifələr əsasən 4 istiqaməti əhatə edir. Bu, medianın inkişafına dəstək verilməsinin artıq bir 4 istiqamətinin qruplarını müəyyən edilmiş olacaqdır. Bunlardan biri konsulyar dəstəkdir, digəri maddi texniki dəstəkdir, digər təşkilatı texniki dəstəkdirdi ki, biz hər birisini əgər izah etmək çalışsaq bu istiqamətlərdən görmüş olacaq ki, bunlarda həm jurnalistlərin peşə və ixtisasının artırılması, məsuliyyətli və peşəkar jurnalistikanın formalaşdırılması, media subyektlərinin iqtisadi müstəqilliyinin təmin olunması istiqamətində atılan addımlar və medianın artıq biznes bir modelinə keçirilməsini təmin etmək üçün agentlik tərəfindən göstəriləcək təşkilatı dəstəklərdir. Cavabınızda qeyd elədiniz ki, jurnalistlərin belə də yetişdirilməsi. Jurnalistlər necə yetişdiriləcək? Yəni, bunun üçün hansısa bir xarici ölkəyə mi göndəriləcəklər təcrübə üçün və yaxud da xarici ölkədən ölkəmizə mütəxəssislər mi dəvət olunacaq ki, onların hazırlanmasında, yetişdirilməsində sizin bir dəstəyiniz və rolunuz olsun? Necə olacaq bu? Bəli, biz əgər jurnalistlərin peşəkarlığının və məsuliyyətinin artırılmasını danışırıqsa, sözsüz ki, onların ixtisas artırılmasını da xüsusilə qeyd etməliyik və bu istiqamətdə agentliyin planlaşdırdığı işlər bundan ibarətdir ki, ilk öncə jurnalistika sahəsinə gəlmək istəyən şəxslərin peşə hazırlığının, tədrisinin hazırlığının təşkil olunması və buna dəstək göstərilməsi. İkinci istiqamət isə hazırda jurnalistika sahəsində fəaliyyət göstərən bizim jurnalist həmkarlarımızın ixtisaslarının artırılmasının təmin olunmasıdır. Bu, əlbəttə ki, sizin də qeyd etdiyiniz kimi, həm Respublikamızda mövcud kadr potensialı və infrastruktur potensialı çərçivəsində jurnalistlərin hazırlığı və peşəsinin artırılması ilə bağlı işlərin görülməsi, amma eyni zamanda xaricdən də mütəxəssislərin cəlb olunması ilə bu təlimlərin və tədrisin təşkil olunmasının həyata keçirilməsidir. Sözsüz ki, təcrübə və yaxud da bu xaricdəki media subyektləri və yaxud da xaricdə olan media sahəsində tədris, ali tədris və yaxud da tədris məktəbləri ilə əlaqələr də qurulması gözlənilir ki, biz artıq bizdən də jurnalist həmkarlarımızın və yaxud da jurnalistika gəlmək istəyən vətəndaşlarımızın xaricdə təhsil və yaxud da treninglərin keçirilməsini də təmin etmək istiqamətini təmin edə bilərik. Media agentliyi jurnalistlərə və media subyektlərinə hansı imkanları yaradacaq? Çox düzgün buyurdunuz. Bu iki bloku bir-birindən ayırmağa hazırda ehtiyac vardır. Çünki birinci biz müəyyən etməliyik normativ baza baxımından media subyekti anlayışı və media subyektlərinin özlərinin bölgüsünü tam əhatəli həyata keçirməliyik. Və ikincisi, jurnalist və jurnalistin statusu və jurnalistin kim olması və bu anlayışla
biz normativ hüquqi bazada aydınlıq gətirməliyik və bu anlayışlara aydınlıq gətirildikdə bu bizə tam imkan verəcək ki, həm media subyektləri ilə həm də jurnalistlərlə istəyir iqtisadi, istəyir texniki dəstək, istəyir metodiki dəstək layihələrini həyata keçirək. Yəni, bu günlərin biz media subyektlərlə danışırıqsa, bayaq qeyd etdiyimiz kimi nizamnaməmizə əsasən, əgər onlayn, çap və audiovizual mediadan danışırıqsa, jurnalistlər də həmçinin və biz bu ayrı-ayrılıqda komponentlərin hər birisi ilə işlərin təşkilini təmin etməliyik. Bu, ola bilər həm onların iqtisadi müstəqilliyinin təmin olunması, eyni zamanda kadr potensialının inkişaf etdirilməsi və xüsusilə də media subyektləri və jurnalistlər tərəfindən yayılan informasiyanın məzmununun təkmilləşdirilməsi istiqamətində işlərimiz olacaqdır. Əhməd müəllim, islahatların əsas məqsədlərindən biri də şübhəsiz ki, media subyektlərinin iqtisadi müstəqilliyinin gücləndirilməsidir. Hansı addımlar atılacaq bu istiqamətdə? Media agentliyinin fəaliyyət istiqamətlərindən biridir qeyd etdiyiniz media subyektlərinin iqtisadi müstəqilliyinin təmin olunması. Hazırda bizim tərəfimizdə müəyyən fəaliyyət planı hazırlanmaqdadır. Həmin fəaliyyət planının çərçivəsində biz çalışacağıq ki, media subyektlərinin biznes modelinə keçməsinə dəstək göstərməsi istiqamətlərini araşdıraq. Bu, istər media subyektlərində media subyektləri tərəfindən özlərinin yeni biznes modeli keçirdiyinin özləri tərəfindən olmuş təklifə əsasında hazırlanmış layihələr ola bilər və yaxud da agentlik tərəfindən həmin media subyektlərinin həyata keçirdik fəaliyyət dövründə onların biznes modelinin tətbiqinə dövlətin dəstəyi formasının müəyyən olunmasında göstərilə bilər. Hazırda biz bu fəaliyyətin həyata keçirilməsi sahəsini araşdırmaqdayıq və bu istiqamətdə media subyektləri və onların rəhbərləri və jurnalist həmkarlarımızla geniş müzakirələrin həyata keçirilməsi gözlənilir ki, bu müzakirələrin nəticəsində biz ümumilikdə ayrı-ayrılıqda medianın ayrı-ayrı sahələrində media subyektlərinin onların redaksiyalarının biznes modelinin formalaşmasına yardımı yollarını müəyyən edək. Əhməd müəllim, media subyektlərimizin xarici media subyektləri ilə əməkdaşlıq etməsi, qarşılıqlı əlaqələrin formalaşmasında agentlik hansı addımlar atacaq? Agentlik bu istiqamətdə hazırda nizamnaməyə görə iki tədbirin həyata keçirilməsini düşünür. Bu media subyektləri bizim Azərbaycan ölkəsində fəaliyyət göstərən media subyektləri, xarici media subyektləri arasında informasiya mübadiləsinin həyata keçirilməsində köməkliyin göstərilməsi, belə bir platformların yaradılmasında köməklik göstərilməsidir. İkinci isə media subyektləri bizim respublikamızda fəaliyyət göstərən media subyektləri ilə xaricdə fəaliyyət göstərən media subyektləri arasında mütəxəssislər arasında əlaqələrin formalaşdırılması və təcrübələrin mübadiləsinin və mütəxəssislərin mübadiləsinin aparılmasını nəzərdə tutur. Əhməd müəllim, media subyektlərinə bu dəstəyin formaları necə olacaq? Hazırda biz bizim nizamnaməmizdən bizə getirdikdə biz görəcəyik ki, media subyektləri dedikdə biz onlayn çap mediası və audiovizual medianı nəzərdə tuturuq. Bu üç istiqamət bütün media üçün də vacib bir istiqamətlərdir və bu üç istiqamətdə bizim fəaliyyətimizin təmin olunması həmin subyektlərin istər iqtisadi müstəqilliyinin təmin olunması, istər onların yaradıcılıq qabiliyyətinin artırılmasına kömək etməlidir, xidmət etməlidir. Bu istiqamətdə bizim nəzərdə tutduğumuz nizamnamədə əgər fikir versək, 4 istiqamət ki, görəcəyik. Bu, təşkilati, texniki, maliyyə dəstəyi, metodiki dəstək və konsultativ dəstək formalarında həyata keçiriləcəkdir. Əgər biz təşkilati, texniki dəstək dedikdə, agentlik tərəfindən media subyektləri və jurnalistlər üçün seminar və treninqlərin həyata keçirilməsi, xarici mütəxəssislərin dəvət olunması, yerli mütəxəssislərin də iştirakı ilə bu tədbirlərin keçirilməsinin təmin olunması nəzərdə tutulur ki, bu da bizim jurnalistlərin və media subyektlərində çalışan şəxslərin fərq etməz bu, istəyir yardımcı heyət olsun, istəyir jurnalistlər olsun, onların peşə və ixtisasının artılmasını təmin etməkdir və müasir standartlara uyğun olmasını təmin etməkdir. İkinci bir bizim istiqamətimiz əsas bu media subyektləri və jurnalistlərlə işin əsas istiqamətlərindən ikincisi konsultativ bir dəstəyin göstərilməsidir. Bu, normativ hüquqi bazanın təkmilləşdirilməsi, media subyektlərinin fəaliyyətlərində onların qanunvericiliyin hansısa bir tələblərinin şərh olunması, onlara izah olunması və onların təklifləri əsasında normativ hüquqi bazanın təkmilləşdirilməsi üçün təkliflərin təqdim olunması kimi tədbirlər nəzərdə tutulur. Əgər biz eyni zamanda təşkilata texniki dəstək layihələrinə nəzər salsaq, biz görəcəyik ki,
bu seminarların və treninglərin həyata keçirilməsinin daha mərkəzləşmiş, daha doğru və daha düzgün formada müasir standartlara uyğun və xarici partnerlarımızdan aldığımız təcrübənin tətbiqinə imkan verəcəkdir. Və bu da jurnalistlərin və media subyektlərində çalışan digər əməkdaşların da peşə və ixtisasının artılmasına səbəb olacaqdır. İqtisadi müstəqillikdən danışdıqda isə biz agentlik olaraq media subyektlərinin və jurnalistlərin iqtisadi müstəqilliyinə nail olunması məqsədi ilə onların dünyada mövcud media qruplarının və media subyektlərinin biznes modelini öyrənib, həmin biznes modelinin Azərbaycanda, Azərbaycan Respublikasında media subyektlərinə tətbiq olunması imkanlarını nəzərdə keçirəcəyik. Sözsüz ki, bu media subyektlərinin özünün iştirakı ilə də baş verəcəkdir, müzakirələrlə baş verəcəkdir və media agentliyinin bu göstərdiyi dəstəklər sırf bu iqtisadi müstəqilliyə nail olması istiqamətində media subyektlərinin nail olacağı bir hədəfə uyğun bir tədbirlər olacaqdır. Bizim məqsədimiz, agentliyin məqsədi məhz media subyektlərinin bu dünyada mövcud standartlara uyğun iqtisadi müstəqilliyə nail olunmasıdır. Bu istəyir onlara reklamların cəlb olunması, istərsə də onlar tərəfindən yaradılmış informasiyanın mübadiləsi media subyektləri arasından, çünki bu media subyektinin fəaliyyəti sırf informasiyanın əldə olunması, istehsal olunması, yayılması və ötürülməsidir və bunun media subyektlərinin gəlirləri məhz bu fəaliyyətdən irəli gəlir və bunun Azərbaycanda dünyada olan standartlara uyğun biznes modelinin təşkil olunmasıdır. Bu məqsədlə biz xarici təcrübədə partnerlarımız vasitəsilə biznesin idarə olunması üzrə mütəxəssislərlə də müzakirələr aparacaq və hazırki reallıq və vəziyyət öyrənilərək Azərbaycanda media subyektlərinin bu dəstəyini və ən çox da narahat edən bu məqamı daha doğru düzgün aradan qaldırılması, daha mütəşəkkil formada iqtisadi müstəqilliyinə nail olması üçün tədbirlər görəcək. Jurnalistlərin özünə birbaşa gəldikdə isə bunu qeyd etmək istərdik ki, hazırda bizim jurnalistikada fəaliyyət göstərən şəxslərin treninglərə ehtiyacı duyulmaqdadır. Bu bizim monitorinqlər bunu göstərməkdədir və bununla bağlı kütləvi müraciətlər daxil olmaqdadır. Keçən dövr ərzində bizim bir neçə Türkiyədən dəvət olunmuş mütəxəssislərlə birlikdə təlimlərimiz keçirildi və təlimlərin keçirilməsi və ondan sonraki bizim araşdırmalarımız və monitorinqimiz göstərdi ki, belə bir tədbirlərin daha intensiv şəkildə həyata keçirilməsi məhz təmin olunmalıdır və bu istiqamətdə də bizim tədbirlərimiz nəzərdə tutulur və qısa müddət ərzində belə bir layihənin həyata keçirilməsinə başlanacaqdır. Əhməd müəllim, bilmək istəyirəm, hər hansı virtual media subyekti sizə necə müraciət eləməlidir ki, siz ona dəstəyinizi göstərəsiniz, yəni ki, sizin qurum, agentliyi ona necə dəstək olacaq? Bizdə, bizim əgər nizamnaməyə biz nəzər salsaq, birbaşa, media subyektlərinə birbaşa dəstəyin göstərilməsi, əgər sırf maliyyədən söz gedirsə, maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulmamış, müsabiqəsiz birbaşa maliyyə dəstəyinin göstərilməsi nəzərdə tutulmamışdır. Biz media subyektlərinə ümumiyyətlə hər hansı bir dəstəyin və yaxud da jurnalistlərə hər hansı bir dəstəyin göstərilməsindən əgər söhbət açsaq, onda biz mütləq olaraq Azərbaycan Respublikasının qanunvericiliyin tələblərini rəhbər tutmalıyıq və bu qanunvericilik bizə sırf yalnız müsabiqəli dəstəyin, müsabiqəli layihələrin həyata keçirilməsini üzərimizə vəzifə olaraq qoymuşdur və buna görə də biz, media subyektləri və jurnalistlər birlikdə biz qaydaları işləyib hazırlarkən həmin bu müsabiqələrin keçirilməsi qaydaları və müsabiqələrə iştirak edəcək media subyektlərinin barəsində və qalib olacaq, müsabiqələrin qalib olacaq media subyektlərinin barəsində kriteriyalar üzərində çalışmalıyıq və biz bu kriteriyaların üzərində hazırda başlamışıq işləməyə və düşünürük ki, qısa bir müddət ərzində Cənab Prezidentin fərmanında göstərildiyi kimi qısa müddət ərzində media haqqında qanun da layihəsi hazırlanan təqdim olunmalıdır. Bu müddət çərçivəsində biz yeni qaydaların da layihəsinə çıxmalıyıq və bu layihələri birlikdə müzakirə edib də media subyektlərlə birlikdə bu kriteriyaları müəyyən edib təqdim etməliyik və təsdiq olunduqdan sonra bu layihələrin icrasına başlana bilər. Amma bir daha qeyd etmək istərdik ki, Medianın İnkişafı Agentliyinin birbaşa məqsədi təkcə media subyektlərinin maliyyə dəstəyinin göstərilməsi deyildir. Medianın İnkişafı Agentliyinin məqsədi ümumiyyətlə Azərbaycanda
media mühitinin inkişaf etdirilməsidir və informasiyanın əldə olunması, ötürülməsi, yayılması prosesinin də inkişafa nail olmaqdır. Çünki bu hazırda bizim media mühitində formalaşmış inkişafa nail olunmasını təmin etməkdir. Əhməd müəllim, bu sizin postda, yəni ki, Medianın İnkişafı Agentliyinin icraçı direktoru kimi ilk müsahibənizdir. Mən çox istərdim ki, buradan media nümayəndələrinə nə demək istəyərdiniz, onlara nə müraciət etmək istəyərdiniz, onu da sizdən eşidək. Media nümayəndələri və jurnalist həmkarlarımızdan bizim müraciətimiz bundan ibarətdir ki, belə bir ailə ehtimadında olunması istiqamətində bizimlə birlikdə çalışmaqda davam edək və birlikdə müzakirələrə açıq olaq. Biz də agentlik olaraq media subyektləri, jurnalistlərimiz və media sahəsində çalışan ekspertlərimiz tərəfindən verilən təkliflərə həmişə açığıq, müzakirəyə açığıq və bu təklifləri mütəmadi olaraq müzakirə etməyə hazırıq və müraciətimiz də bundan ibarətdir ki, bu istiqamətdə bütün səylərini əsirgəməsinlər. Təşəkkür edirəm studiyamıza gəlib, suallarımızı cavablandırdığınız üçün. Xatırladım ki, studiyamızın qonağı Azərbaycan Respublikası Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmayılov idi. Hələlik.